Bu 6 ildə almadığınız bütün əmək haqqı alınmalıdır. İşə bərpa olunmalısınız. Sizdən üzr istənməlidir. Sizə dəymiş bu 6 il ərzində bütün ziyanlar ödənməlidir. Kim evindən məcbur qalınırsa satıb, kimsə borc alıb sələmə girib, qanun mu deyir, ha? Bu mənim beynimin məsul deyil. Qanunda bu yazılıbdır. Hamısını siz tələb eləmək haqqınız var. Bunun başqa bir yolu yoxdur. Əks təqdirdə sizin 2017-ci ildə yebəndiyinlə işdən uzaqlaşdırılmağınızla bağlı bu 6 il buraxılan müddət var. Bu heç bir az sizin nə əmək stajınıza yazıla bilər, nə də o buraxılan günlərin əmək haqqı verilə bilməz. Əgər Müdafiə Nazirliyi və ya hər hansı başqa bir orqan öz başına bunu eləyərsə, günlərin bir günü audit palatası və yaxud da bir ağıllı bir adam çıxar ortalığa, verib məhkəməyə, mütləq sizin haqqınızda olan əmri də ləğv etdirəcəklər, aldığınız pulla da geri qaytaracaqlar ki, Müdafiə Nazirliyində ya filan dövlət orqanında öz başına məhkəmə qərarı olmadan kimisə bərpa eləyib, ona pul ödəmək olmaz. Bu yalnız məhkəmə ilə olmalıdır. Başa düşməyən varsa, bura yazın, mən sizin bütün suallarınıza cavab verəcəm burada, bu dediyim məsələlərlə bağlı. Mən vəkiləm, hüquqşünasam mən. Mənim işim budur. Mən neçə illərdir bu qanunu yeyirəm. Siz səhər səhər durub şirinsa çörək yeyirsiniz. Mən də qanun yeyirəm. Mənim işim qanundur. Gecə gündüz mən bu işlərə məşğulam. Vaxt tapan kimi deyə bu verişi aparıram. Vaxtımı onu gedirəm bağımda. Əkimisini eləyirəm, nə bilim. Şişir qoyuram, nə eləyirəm. Çünki qışıma da hazır görməliyəm mən. Yeri gəlmişdən deyib ki, keçən biz bostanımızdan bütün pomidor, xiyar turşumuzu hamısını mənim əkdiyim bostana götürmüşdük. Eyni zamanda qanun oxuyuram. Boş vaxt tapan kimi qanunları oxuyuram ki, geri qalmayım. Əslən vətənlər, nə deyirəm qulaq asın. Qurban bəy. Ola bilər, hansı sözümü qəbul eləməyəsiniz, amma hüquqşünasım nə deyirəm qulaq asın. Buyurun. Qurban bəy, deməli, bunu nə üçün müdafiə nazirliyi bu cür edirlər? Çox sayda, siz inanmarsınız, yüzlərlə, minə qədər belə oxşar hallar var, qanunsuz uzaqlaşdırma. Məhkəmə təcrübəsinin yaranmasından qorxurlar. Nazirliyi ayırmış büdcədən. Onun üçün bu dəqiqə mən deyirəm sizə 15 gün pulları kəsiblər. Maddi yardımları vermirlər. Müalicə pulları, müəyyən pulları verə bilmirlər şəxsiyyətə. Pul yoxdur. Pul yoxdur nazirlikdə. Büdcə kəsirdi. Müdafiə Nazirliyinin büdcəsi. 143 milyon da ortada pul var, məbləğ var. Burada məqsəd məhkəmə təcrübəsi yaranacaq. Həmin təcrübəni istifadə edəcək və 6 il, 7 il, 8 il, 5 il həmin pulları alacaqlar. Siz bir nəzər alın ki, 2012-ci ildən bu günə qədər şəxsiyyət, hərbi qulluqçular bu ərzaq təminat, ərzaq pul deyirdik. Həmin pulu gözləyir. Həmin məbləğ zabitlər üçün 64 manatdır. Əskərlər üçün 128, indi deyəsən 196 manata qədər qalxıb, amma bunu gizlədirlər, demirlər. Neçə ildə yığılıb qalmış məbləğ var. İnsanlar bunun kompensasiya şəklində verəcəyini gözləyir. Bu da belə ortaya. Yəni bu, Fərid bəy, məhkəmə qərarı olmadan bir qəpik pul çıxıb verə bilməzlər büdcədən. Aydındır. Qurban bəy, deməli, bir haldakı maliyyə ilə bağlı danışdıq nazirlikdə. Mən demişəm, yenə təşkil edirəm. Baxın qonşu dövlətlərin təcrübəsinə. Müdafiə Nazirliyindəki bu cinayətkar dəstə var, maliyyəçilər, hansı rütbə daşıyırlar. Bu mülki ofis olmalıdır. Maliyyəçilər hərbiçi olmamalıdır. Pul sayan da hərbiçi olar. Pul sayan hərbiçi əlində avtomat silah xidmət eləyər, post olar, işlə məşğul olar. İndi bəzi maliyyəçilərin yanında bir dənə də cavan uşaq götürüblər əllərini yaşlamaq üçün. Hamısında köməkçisi var maliyyəçilərin. Belə maliyyəçi olar. Belə maliyyəçi olanda belə də yeyintilər, belə də gülmür, rüsvayçı vəziyyət olar. Və deyirəm, bu gün Dövlət Təhlükəsizlik Xidməti açıb, yəni bu işlə bağlı, deməli, maliyyə cinayətlərlə bağlı işlər onların istintaq idarəsi tərəfindən açılıb, aşkar olunub. Mən isə həmin edirəm ki, burada 143 milyondan söhbət gedir. Kifayət qədər böyük məbləğ söhbət gedir, amma 143 milyonunu biz bilirik. Deməli, həmin dövrdə bu dəqiqə Nizam Məmmədov son məhkəmədə bildirib ki, maliyyə rəisi, mənə qədər, mən gələndə bura bazar idi. Bu bazarın yəs kimi idi, Namiq Poladı. Namiq Poladı kimdir bu dəqiqə? Katibliyin rəisi. Namiq Poladı bu niyə dəymirlər? Çünki Namiq Poladı 500 minə, deməli, Nəzmədə Sadıqa yaxt alıb, yarım milyona. Kərim Vəliyevə qara rəhtə Range Rover alıb verir. Qoxmur, ha, deyir. Orada burada da deyir. Deyir və danışır, düz deyir. Hamısını da belə susturub. Ona görə də mülki ofis olmalıdır. Bütün hərbiçilər, maliyyətçilər uzaqlaşdırılmalıdır. Hərbiçi hərbinə məşğul olar. Hərbiçi pul saymaz. Və iş bir tərəfli qayda aparılır. Niyə? İndi bilməyənlər bilsin. Bilirsiniz ki, hərbiçi komandiri
korpus komandiri, hərbisi komandiri, qoşun komandanı olmaq istəyən şəxslər, daha doğrusu hərbisi komandiri olmaq üçün xüsusi məktəb oxuyursan, xüsusi kurs keçirsən. O kurslarda maliyyətçilərin fəaliyyəti, mali işlərinə nəzarət biz aparılır, hərbisi komandirlərinə öyrədilir. Yəni maliyyətçi bu gün heç bir hərbisi komandirə bilməz ki, mənim xəbərim olmayıb, maliyyətçi mənə qol çəkdir. Maliyyətçi Elçin Xəllovun yüzdən rax qardaşı Fuad Xəllov 3 milyon 380 min manat maliyyə pul mənimsəyibsə, onun hərbisi komandiri burada günahkardır. Çünki onun imza atıb. Hərbisi komandirin imzası olmadan heç bir maliyyə vəsaiti ayrıla bilməz hərbisənin maliyyə xidmət rəisinə. Maliyyə xidmət rəisləri bu dəqiqə şeydədirlər, içəridədirlər, dindirilirlər, bəziləri vardı, bəziləri içəridə. Hərbisi komandirlərinə heç kim hesabdır. Niyə? Burada nə oyundur, nə çalışırsınız? Ay Fərid bəy, sizcə Zakir Həsənovun payı çatmasa, o da bir adam oğurluq eləyə bilər. Qurban mənim, iş bundan da böyükdür. Nə Zakir Həsənov? Fuad Ələsiyonun haqqı çatmasa, Zakir Həsənov bir qəpik yiyə bilər orada. Nə danışırsınız? Bizim orqanda bizim... Mehriban Əliyevanın haqqı çatmasa, kimin haqqı var bu ölkədə bir qəpik pul yiyə? Qurban bəy, adit... Haqqım verməlidir Mehribana. Adit maliyyə nazirliyi, adit müdafiə nazirində ildə bir dəfə yoxlamalar keçirib. Necə olub ki, aşkar olunmuyor bunlar heç biri? İndi birdən-birə nəsə aşkar olundu. Hamı bilirdi maliyyəçilər necə yiyir, necə dağıdır, necə batırır. Əsgərin geyimi yox, keçimi yox, yeməyi yox. Əsgər tikir, qurur, post tikir, avtomobil təmir eləyir. Əsgərin maaşı yox. Və belə şey olar, belə orada olar. Və digər tərəfdən, bu bir halda ki, Namiq Poladov adını çəkdim. Tamara var orada. Mən siz şəkilini göstərdiniz. Bir halda şəkilini də göstərdiniz efirdə. Tamara kimdir? Müdafiə nazirinin əmrləri imzaladan Elçin Xəllovla əllə verib ordunu, təyinatları həyata keçirən qadındır. Tamara şimdi bəli, Tamara mülki şəxsdə hərbi vəzifədə oturub müdafiə nazirindir. Kimlərdəndir? Bunun arxasında duran kimi hansı tayfadandır? Bu, hansı mafiyanın üzvüdür? Nəcməddin Sadıqovun dövründən Nəcməddin Sadıqov adamıdır. Oturub Zakir Həsənovun qapısına, bu gün də oradadır. Bütün təyinatları həyata keçirir. Sənədlər gəlir, təqdimatlar, əmirlər, icrası gəlir. Nazirin adyutantı aparır, nazirə qol çəkdirir. Amma Tamara deyir ki, amma mən eləmişəm, mən elətdirmişəm. Bütün komandanlar eşitsin burada, hamımızı salıb öz nəzarətinə. Bütün əmirlərin sürətləri WhatsApp-dan göndərir generallara, komandanlara ki, Zakir imzaladı, onu elədi, bunu elədi. Bu məhdudçiliyi pozurlar, bunlar. Bu debillərin orada nə işi var? İndi özün bir şöbə yaradıb, lingvistika şöbəsi. Yes Stoltenberg NATO-nun baş katibi gələndə oturmuşdu, həmin iclasdadır bu şəkil. Oturmuşdu onun yanında. Müdafiə naziri nəzarət eləmək lazımdır. Bunlar öz başınadırlar. Nazirin qapısına qədər Zakir Nəcməddin adamı oturub, Tamara. Tamaranın bir qohumu 4-cü korpusda kadr rəisidir. Yoldaşı Elçin Xəllovun yanında mülki şəxsdir, hərbi vəzifədə oturub. Obrusu qohumu, səhv eləməmsə, Türkiyədə atışın köməkçisidir. Obrusu qohumu hərbi hissədə hamısının məlumatları var məndə. Belə olmaz, belə ordu olmaz. Bu fərdlərə verilən ordu belə olar. Tamaraya verilən ordu, nə bilim, kimə verilən ordu belə olar. Əskəri bu cürdə yaşayar. Bunlara son qoymaq lazımdır. Fərid bəy, necə ki biz ekranda görürsünüz, bu gürcü xalqıdır. Əzizən vətənlər, necə ki biz qonşumuz gürcü xalqı kimi bu qaydada əl-ələ verib, haqqımız və hüququmuz uğrunda küsələrə axışmayacaq, müqavimət göstərməyəcəyik, ordumuz da bu vəziyyətdə olacaq, məhkəmələrimiz də, xanlar Vəliyevlər də bu ölkədə at oynadacaqlar. Ən azı biz hesabımızda bu qonşularımızdan öyrənək. Mən Kanal 13-ə minnətdaram ki, bu kadrları gedib çəkib Tiflisdən bizə göstərə biliblər, xalqı göstərirlər. Bu bizim üçün bir nümunə olmalıdır. Bizim gürcü xalqının nəyimiz əsikdir? Necə olur ki, gürcü xalqı, bir baxın, deməli, xarici agent haqqında qanun qəbul eləmək istəyirlər, Rusiyada olduğu kimi, ki, xaricdə maliyyələşdirilən hər bir fərd mütləq xarici anket elan olunmalıdır, hesabat verilməlidir, nə bilim, nə eləməlidir, müxtəlif öhdəliklər yaradırlar. Buyurun, bu da Gürcüstan xalqı. Gürcülər. Bəzən bizim bəzi yoldaşlarımız belə yuxarıdan aşağı baxırlar, yeşək danışırlar, belə xalqımız belə, xalqımız elə. Bu deyil, xalq beləmsi olar. Bu göz qabağındadır. Biz niyə bunlar kimi qalxıb, ədələ verib, bu gədəgüdəni iti qovan kimi qovmuruq? Niyə? Niyə Gürcü bazarı, Azərbaycan türkü bazarmı, tarışı bazarmı, lərkisə bazarmı, bazararaq, biz bazararıq.
Biz bacaracağıq. Yetər ki, bugünə qədər o itmiş, xalqın itmiş, itirilmiş inamını bərpa eləyək. Qaytaraq özünə gəl xalq. Sən güclüsən, sən qabiliyyət sazan, narahat olma. Hamı satqın deyil, heç əkçilər. Başa düşün, hamı oğru deyil, hamı satqın deyil. Hamı İləməliyevin süfrəsinin qırıntılarından yaşamağa meyli deyil. Sizi bir satası deyilik, dostlar, əzizən vətənlər. Möhkəm olun. Bir-birinizə xəbər verin, təbliğatı girişləndirin. Tez-tez bir-birinizə əlaqə saxlayın, yığışın hər həftə bir dəfə nazı yığışın. Müzakirə edin ki, ölkədə nə baş verir, kətdə nə baş verir, rayonda nə baş verir, kim nə edir, necə xilas olaq, əlavə verək. Baba, gürcüləşmə biz də günlər bir gün qaxayığa. Qurban bəy, Gürcüstan... Bu rejimi dəyişdirəcək. Əslində Gürcüstan mənim deməli, xidmət dövründə fəaliyyət istiqamətim olub. Onların o Zivyat Qansaxlı Kurdiyan dövründən bugünə qədər olan proseslər, adət ənənəsi siyasəti, dilinə qədər mən mənimsəmişəm, öyrənmişəm. Mənim fəaliyyətim, oradakı prosesləri çox özəl bilirəm, işin içində olmuşam. Əslində biz xalq olaraq, millət olaraq onlardan fərqliyik, müsbət tərəfdə. Onlar biz kimi qəhrəman deyirlər, biz kimi sarsılmaz, dönməz deyirlər. Onların zəif nöqtələri bizdən daha çoxdur. Baxın, indi siz bayaq efirin başlarında saqqalla bağlı məsələni verdiniz. Siz baxdınız, gördünüz mü, orada bir elə bir hansısa qüvvələr ölkədə bir test keçirirlər. Bunu bir hansısa bir kiçik bir tələbə sayı az olan bir müəssisədə keçirirlər. Məqsəd nədir? Bu dəqiqə elektronika dövrüdür, kompüter, müxtəlif sosial şəbəkələr və cəmiyyətdə bir gənc təbəqə var, hansı ki, baş verənlərdən məlumatlıdırlar. Onlar əslində bir damarımızı yoxlamağa çalışırlar, gənclərin mövqeyini yoxlamağa çalışırlar ki, saqqalla bağlı incə bir məsələ tutub, əslində gənclər nəyə düşürlər? Gürcüstanda baş verən proseslər regiona yayılacaq. Kifayət qədər ciddi proseslər biz onu görürük Ermənistanda, onu görürük Gürcüstanda. Region tamamilə başqa istiqamətə gedir, region qərbə doğru gedir. Rus başların dövrü azalacaq, Rus başların ömrü bitəcək. Həmin o inaqiyyətlərlə bağlı qərarın verilməsi, buna çalışması təbii ki, qərb sivil dünya ilə həmin o yerdə qalmış Sovet idarəsi bunun mübarizəsi bu dəqiqə Rusiyada, Gürcüstana gedir. Biz onun şahidiyik və aktiv şahidiyik. Cəmiyyət, bütün Azərbaycan cəmiyyəti oradakıları izləyir.